Vaxtınız xeyir, mən Sahibə Nəzərova sizə may ayının 26-sına olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir, şimal-qərb küləyi əsəcək havanın temperaturu gecə 17-22, gündüz 25-30 dərəcə isti olacaq, nisbi rütubət 60-70% təşkil edəcək. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında hava əsasən yağmursuz olacaq, lakin bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 11-16, gündüz 26-31 dərəcə isti olacaq. Qarabağ bölgəsində əsasən yağmursuz hava olsa da gündüz bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 8-13, gündüz 12-17 dərəcə isti olacaq. Qərb bölgəsinə gəlincə, burada da əsasən yağmursuz hava olacaq, amma gündüz bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 28-33 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında. Əsasən yağmursuz hava gözlənilir. Bəzi yerlərdə duman müşahidə olunacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 17-22, gündüz 30-35 dərəcə isti olacaq. Cənub bölgəmizdə gündüz bəzi dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 16-19, gündüz 28-33 dərəcə isti olacaq. Şimal bölgəsində hava əsasən yağmursuz olacaq, lakin gündüz dağlıq ərazilərdə qısa müddətli yağış yağacağı, şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 23-28 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.